Sizin həbs xəbərinizdən sonra anam artıq mənə ehtiyatlı ol demir. Yəqin ki, bunu özünün qüruruna sığışdırmır. O artıq anlayır ki, onun oğlunun yeri bu böyük həbsxana deyil, sizin yanınızdır. Seymur Həzinin həbsdə olan Leyla Yunusa məktubundan 21 avqust 2014-cü il. Məktubun yazılmasından 8 gün sonra jurnalist Seymur Həzi xuliqanlıq maddəsi ilə saxlanıldı. Abşeron rayon məhkəməsinin qərarı ilə jurnalistə qarşı 2 aylıq həbs qəti imkan tədbiri seçildi. Jurnalistin atası Məşğul Həziyev deyir ki, evlə hadisənin baş verdiyi yer arasında 2 kilometr məsafə var. Seymur hər gün piyada o yolu qət edib. Hadisə olan gün saat 5-ə qədər atası oğlunun həbs edildiyini bilməyib. 29-cu günü günorta saat 1-2 belə işləmiş vaxtlarında hazırlandı ki, çıxsın işə getmək üçün. Hazırlanıb ki, o işə gedən vaxtı yolda bir nəfər yaxınlaşır buna, tanımayan. Buna deyir ki, Facebookda sizə yazı yazmışam, niyə cavab vermirsiniz? Bu da bunu deyir ki, mən verməmişim də, cavab da verməmişim. O momentdə buna əl-qol atır, vurmağa başlayır. Bu da kənarlaşmaq istəyəndə ətrafdan o tərəf tökülürlər. Əynində vur başqası da hamısı çırıq bir vəziyyətdə pasyolkanın ortasında 3-4 maşın olub. Dağıncan gələn, onun arxasından qaçan adamlar basın maşına götürüb gedirlər. Valideyn deyir ki, oğlu 10 gün öncə həbs olunacağını deyib. O ailə üzvlərinə hazırlıqlı olmalarını məsləhət görüb. Özü həmişə deyirdi ki, hər an mən tutula bilərəm, arxeyin olun. Yəni, bilin ki, mən tutulacağım. Bu öz sözlərim bu yerdə deyib gedirdi. Nə vaxtdan deyirdi ki, mən tutula bilərəm? Onlar haradasa bir, elə bu 10 gün, 15 gündür bu vəziyyəti o təkrarlayırdı ki, hazırlıqlı olun. Növbə mənimdir, mən getməliyəm. Bunu da təbii ki, növbəsini saldı da. Seymur Həzi Bakı Dövlət Universitetinin Şərqşünaslıq fakültəsini bitirib. 2005-ci ildə magistr dərəcəsi alıb. Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun aspiranturasını bitirib. 2000-ci ildən AXÇP-nin üzvüdür. Balaca uşaqlar var burada, küçədə oynayır. Deyirəm ki, deyirlər Seymur daimi tutublar. Deyirəm ki, tutublar da, dalaşıb tutublar. Deyir, nətər dalaşıblar? Uşaq məndən sonra nətər dalaşıb tutublar? Deyirəm ki, orada gedib, deyirlər, əlində butulka var, dalaşdı, vurdu, tutublar da. Deyirəm, o dalaşan vaxtı hökumətlər haradaydı? Deyirəm, nə bilim, oradaymışdı. Yox, deyirəm, vallah bu quraşdırma işte. O uşağın fikridir, mənim fikrim deyil. Yəni, bunu az bir yaşlı uşaqlar da bilir ki, bu başqa bir şeydir. Seymur neydi? Biz ancaq təmkinli olmalıyıq. Çünki uşağımızın yolu haqq yoludur. Uşağımız xulqan deyil, bir şey deyil. 4 dənə qırmızı diplomla oxumuş oğlan nətər ola bilər ki, cinayətkar olsun? Hardan ola bilər o? Ola bilməz. 2011-ci ildə jurnalist oğurlanaraq döyüldü və bu işdə təqsirli olan şəxslər məsuliyyətə cəlb edilmədilər. 2013-cü ildə Seymur Həzinin izlənilməsi ilə bağlı sənədlər Azadlıq qəzetinə göndərildi. O izlənilir və bununla bağlı rəsmi orqanlara məruz edilirdi. Amma dövlət rəsmiləri bu sənədlə bağlı açıqlama vermədilər. Məşğul Həziyev düşünür ki, oğlu Azadlıq qəzetinin siyasət şöbəsinin müdiri və Azərbaycan Saatı verilişinin aparıcısı olaraq həqiqəti dediyi üçün həbs edilib. Bəli, hansı ki, indi ki, Seymur orada tutublar, 2 il öncə də həmin ərazidə işdən gələrkən bir dəstə qurub, başına torba keçirib, gecə ilə aparıb, döyüb, incidib, yolun qırağına tullayıb getmişdi. Həmin ərazidə, həmin yerdə. Onu tapırlar, onu tuturlar. Məsələ Seymur üstündədir. O tapmaq nəyi təşkil ki, onu tapmağı bilmirlər ki, kimdir, nədir? İstəsələr taparlar, amma istənilmir tapılmaq. Valideynlər deyir ki, həyat mübarizədir və onlar oğulları ilə birlikdə bu mübarizəni yaşamağa hazırdılar. Deyərik ki, xalqımız onun arxasında dayansın, oğlumuzun hüquqları müdafiə olunsun, sağ-salamat geri dönsün. Bütün anaların bağlarına arzu edirəm ki, haqsız tutulan anaların hamısına deyirəm ki, hamısı təmkinli olsun. Mən evdə Seymurun yoxluğunu hiss eləmirəm, yox ola da bilməz. O, əbədi bu evdədir, evdə də olasıdır, həyatdır bu, mübarizədir. Mübarizəni də yaşamağa biz hazırıq.